چهارشنبه اول پل حافظ از سمت خیابون کریم خان خیابون بس. İranı bürümüş etiraz aksiyaları bugün səhər saatlarında da davam edir. Görüntülər İranın paytaxtı Tehran şəhərindəndir. Etiraz aksiyaları artıq siyasiləşib. Xüsusilə də Güney Azərbaycanda etirazçılar azadlıq, ədalət, milli hökumət şüarları səsləndirirlər. Həməcan ərdarı qozaşıyım. İnvar. Unvar tü kuçe. Kənətun əmən uğrabiyan. این هم بنر ماشالله بچه ها ماشالله ثانیه به ثانیه تعداد داره میره بالا کسی وای نسته تو خونه ها یه بار واسه همیشه بیان تمامش کنیم چقدر آخه